Salam, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir. Studiyada Elnarə Məmmədlidir. Bakının Nəsimi rayonunda bir nəfərin xəsarət alması ilə nəticələnən yol qəzası baş verib. Hadisə Mircəlal küçəsində qeyd alınıb. Küçə ilə hərəkətdə olan yük maşınının qarşısına piyada çıxıb, bu zaman arxadan gələn Toyota markalı minik avtomobilinin sürücüsü ara məsafəsi saxlamadığından sükana nəzarət itirib. Toyota yük maşınına çırpılıb, hadisə nəticəsində Toyota'ya ciddi ziyan dəyib, sürücüsü isə xəsarət alıb. Qəza baş verən ünvana yol patrol xidmətinin əməkdaşları cəlb olunub, avtomobillər cərimə meydançasına yerləşdirilib. Qeyd edək ki, qəzaya səbəb olan Toyota markalı avtomobil Bakıda fəaliyyət göstərən taksi şirkətlərindən birinə məxsusdur. Faktla bağlı araşdırma aparılır. Şəmkirdə dünərdən zəhərlənən 10 nəfər rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Təbib zəhərlənənlərin vəziyyəti ilə bağlı açıqlama yayıb. Bildirilib ki, vətəndaşlara zəruri təcili tibbi yardım göstərilib və vəziyyətləri stabil olaraq qiymətləndirilir. Açıqlamada o da deyilir ki, zəruri müayinələr tamamlandıqdan sonra vətəndaşların gün ərzində ambulator müalicə üçün evə buraxılmaları nəzərdə tutulur. İyul ayında uşaq bağçalarına ilk dəfə elektron qaydada qəbul həyata keçiriləcək. Proses ilk olaraq Bakı, Sumqayıt, Abşeron və Gəncə şəhərləri üzrə aparılacaq. Sentyabrın əvvəlinə qədər isə elektron prosesin bütün ölkəni əhatə etməsi planlaşdırılır. İşləyən valideynlər var ki, onlar vaxt tapıb uzun müddət gedib bağçada gözləməyəcəklər. Hər şey rahat olan şəkildə həll olunacaq. Vaxtı ilə uşağını bağçaya yazdırmaq üçün çətinliyi ilə üzləşən valideynlər olsa da, artıq bu tip şikayətlər geridə qalacaq. Çünki məktəbə qədər təhsil müəssisələrinə qəbulun elektronlaşdırılması istiqamətində son tamamlama işləri gedir. İyul ayında bağçalara qəbul elektron qaydada aparılacaq. İlkin olaraq mərhələli şəkildə müxtəlif bölgələrlə başlamasına baxmayaraq, amma sentyabr ayının əvvəlinə qədər bütün ölkəni əhatə etməyi planlaşdırırıq. Sadəcə olaraq bu ilk dəfə olduğu üçün ilk iyul ayında bir bölgə başlayacaq, deyək ki, Bakı, Sumqayıt, Abşeron, Gəncə və bu mərhələli şəkildə sentyabr ayının əvvəlinə qədər bütün Respublika üzrə müvafiq elektron qəbul sistemi həyata keçiriləcək. Elektron qeydiyyat yalnız dövlət bağçalarına şamil olunacaq. Qeydiyyatdan keçməkdə çətinlik çəkən valideynlər üçün mərkəzlər də təşkil ediləcək. Yeri gəlmişkən qeyd edək ki, məktəbə qədər təhsil müəssisələrinə müəllimlərin də işə qəbulu elektron qeydiyyat prosesi ilə həyata keçiriləcək. Amma özəl bağçalarda işləmək istəyənlər birbaşa həmin müəssisəyə müraciət etməlidirlər. Aysu İbrahimova, İlqar Abdullayev, ITV Xəbər. Uğur əldə etməyin ən əsas şərti özünə inam və imtahan həyəcanına qalib gəlməkdir. Bəli, o, elə bu düşüncə ilə Respublika birincisi olub. Söhbət 286 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi Nəcməddin Orucovdan gedir. O, 21 mindən çox abituriyent arasından 3-cü qrup üzrə Respublika birincisi olub. 286 nömrəli tam orta məktəbin 11-ci sinif şagirdi Nəcməddin Orucov buraxılış imtihanından 300, qəbul imtihanından isə 387 bal yığıb. Əldə etdiyi yüksək nəticə, yəni topladığı 687 bal, onu gələcəyin hüquqşünası olmaq arzusuna bir addım daha yaxınlaşdırıb. Əvvəlcədən ibtidai sinifdən Rahilə müəllimə sağ olsun, bizə çox yaxşı keçirdi dərsləri və onun sayəsində sonradan da o biri müəllimlərin də sayəsində çox güclü fundament formalaşdı. Ona görə də 10-11-ci sinifdə hazırlıqlar gedəndə mənə rahat olurdu. Buraxılış imtihanından sonra o biri müəllimələr daha çox əlavələri çağırdı və daha ciddi dərs rejiminə keçdilər və bunun da sayəsində bəzi bilmədiyim dərsləri çox yaxşı mənimsədim və çox inamla, həyəcansız imtihana getdim. Nəcməddin Əli ibtidai sinifdən dərslərinə məsuliyyətlə yanaşıb. Sinifin əlaçısı olub. Sinif rəhbəri Malik müəllim də şagirdi barədə yüksək fikirdədir. Belə oldu ki, 11-ci sinifdə gəldim, bunların sinif rəhbəri oldu. Nəcməddin aşağı sinifdən, elə 5-dən, orta 7-dən, 8-dən həmişə çalışqan olub. Çox sakit, tərbiyəli, çalışqan, nizam-intizamlı bir uşaq olub. Və 11-ci sinifdə də mən bunların sinif rəhbəri olandan sonra da daha bunlarla işləmək bu uşaqlarla və bunun uğurları əlbəttə ki, mən bundan qürur duyuram, həm müəllimi kimi, həm də 11-ci sinifdə sinif rəhbəri kimi. Oxuduğu 286 nömrəli məktəbin direktoru da təhsil müəssisəsinin adına qazandırdığı bu uğur üçün Nəcməddinə minnətdardır. Bu il bizim məktəbimizi 151 məzun bitirir, 11-ci sinif məzunlarından
birinci mərhələdə buraxılış imtihanlarında yüksək nəticə göstərən 26 şagirdimiz olmuşdur. Onlardan bir nəfəri Nəcməddin 300 bal maksimal nəticə göstərmişdir. İkinci qəbul imtihanlarında bizim ikinci və üçüncü qruplarda iştirak edən məzunlarımız bəziləri yüksək nəticələr göstərib. Nəcməddin bugün bizim kollektivin ümidini doğrultdu, gözləntilərini doğrultdu. Yüksək nəticə toplayan müsahibim sonda imtihanlara hazırlaşan bütün şagirdlərə dərslərini vaxtı-vaxtında oxumağı məsləhət gördü. Çünki sonradan yığılıb qalan materialları oxumaq daha çətin olur. Onun fikrincə, uğur əldə etməyin ən əsas şərti özünə inam və imtihan həyəcanına qalib gəlməkdir. Nərmin Kamilova, Sərxan Daşdəmirov, İTV Xəbər. İndi isə sözü bir neçə dəqiqədən sonra efirə gedəcək. TV Xəbərin saat 12 olan buraxılışı ilə həmkarım Aydın İsmailova veririk. Hər vaxtınız xeyir olsun, Aydın. Hər vaxtınız xeyir olsun. Buyurun, söz sizdə. Təşəkkür edirəm.